Gideceğim rehimsiz dolu, seni unutup bir gün yolunu. Ne olu bas, canına zar olu bas, üreyfe de dert olu bas. Salam aleyküm assalam. Ha, boşuna evlen evlenirik de, bu il toyumuzdu. Gideceğim yüreğim söz dolu, seni unutup bir gün yolunu. Bir gün dözmeyi inan bunu edeceğim. İnşallah da değilim. Ay Allah, öleceğim. Bacıma hayır dua ver, ere gidirsen. Zarafat da yoksa ciddidir. Valla ben maraqlıdır sizin başınız neçə saat qapı arasında qalıb. Bu Maygülü Maygülü yazanlara aiddir. Ciddidir, evlənirik. Evlənmirəm, evlənmirəm, əl çəkib məndən, amma Tima bizi ayıracaq. Vallahi subaylığı, sultanlığı, aldız əlimdən, oy! Ekran tıklayın da zəhmət olmasın. Arxanda kim durur səni yığışdıran yoxdur, mən nağarıram ki, mənə də yığışdırsınlar. Arxamda duracağım villam yox, maşınım yox, ay qardaş. Elə danışırsan ki, arxanda kim durur səni yığışdıran yoxdur. Cəmat nə poxlar yer burada, hiç ondan danışmırsınız. Valla doğrudan bəzilər bizim başında çatışmamazlığı var. Xayiş edirəm, başınızı baş həkiminə göstərin. Mənim adımdan gedin, deyin Ləman sizi reklam edəcək, mənim başımı bir dənə göstərin, həkim baxsın. Qurban olum, Quran haqqı, başı işləməyən burada şəxsiyyətsizlər. Həkimə gedib mənim adımı verin, qurban olum sizə, Instagramı verin. Mən sizə görə pulsuz reklam edəcəm o həkimi. Qurban olum, başınızı yoxlatdırın. Peki, nəsə problem var anam bacım? Verirəm, mən reklam edirəm, xayiş edirəm, ödənişsiz gedin. Niyin kafasını yaşıyorsunuz ya? Sizin bu kafanızın böyle darlanması şaka mı ya? Sən başımı niyə keçəl eləmədi? Üzürü sayda xanım, pox yemişəm. Gələn həftə saçımı sənə görə keçəl eləyəcəm, ay xanım. Təki sən istə, bu gözüm üstə. Təki sən istə, bu gözüm üstə. Niyə belə agresiv? Mən agresiv deyiləm ki, hanım, danışıq tərzim böyle. Bu əmşi tapa bilmədim, Əmrahım. Qızıl gülümün rənginiyə saraldı, cavan arzularım ürəyimdə qaldı. Qızıl gülümün rənginiyə saraldı, hey, hey, cavan arzularım ürəyimdə qaldı. Ləhə, ləhə. Cücənin qız forması. Cücü də qızdır da. Cücü bəyə bir kişidir. Nə qədər hörmətsizlik. Az bir düzəməlli yaz. Ay, qaş qaldıq. Hörmətlisin qıdıqsıqı yazıb. Ha. Sənin adını eşidib həkimlər pulsuz müayənə edir. Nə bilim, valla. Həh. Heh, nə oldu? Heh. Sən bu hörmətsiz dediyin qız həkimə bəlkə bir 50 dənə klient verib. Sən xəbərin var. Çuşqa. Ay, çuşqa. Tübünü məyir? Bədibəq. Görməzsiz. Qızı da az buradan. Nə qədər hörmətsiz olasan ki.
Kızıl gülümün rengi niye sarıldı? Ləmiş, X ərim Bakıda yaşayır. Nə əcəb çıxıb üzə sənin onu sövməyinə heç nə demir. Ay Allah, nə cındır cındır yazılar deyir. Bunun başı da oradan çatmır bunlar nə? Pox yer o mənə artıq söz deyərə sənin ağzından bir yerdə. X ərim mənə deyə bilər ki, cırıq-cırıq suallar versən burada. Çatır sənin başında. Nə xəyanət eləmişəm, mənə kişi ilə tutub mənəsə desin. Hələ mən ona az sözlər deyirəm. Kızıl gülümün rengi niye sarıldı? Çapın arzuları yüreğimde kaldı. Yecane kadınam ki, ərimi sürüyürəm. Azərbaycanda o trendi mən gətirmişəm. Qaynana əri və baldızı sürüyürəm. Çox gəlinlərin və çox qızların iç səsiyəm mən. Mənim yerimdə olmaq istəyən bu dəqiqə edirsən neçə dənə insan var. Mən elə bunların əvəzindən danışıram. I don't you, want you. Cesaretin var mı aşka? Çarpıyor kalbim bir başka. Sen de böyle olsan keşke. Mən nə qabaq görmüşdünüz kimsə qaynanasından, baldızından danışsın? Azərbaycanda elə bir şey görmüşdünüz. İlki mən gətirmişəm Azərbaycana. Görmüşdünüz, harada görmüşdünüz? Nə və всё да? Какая разница? Всё да? Mənəm, iç insanam ki, qaynana baldızı yıxıb sürüyən adamım. Я тоже. O da haqqına. Pisləri. Qarışına yaxşı iş görmüşəm. Az bu niyə açıldı? Qarışına yaxşı iş görmüşəm. Əlbəttə yaxşı iş görmüşəm. Axır kimsə çıxıb danışmalı idi də. Yaxşı qaynana olsun. Dalıca qoy rəhmətə gedəndə deməsinlər ki, qorun çatdasın. Qoy yaxşı olsun ki, desin ki, Allah sənə rəhmət eləsin. Yaxşı qaynanaya can qurban. Amma yaxşısı yoxdur. Yaxşı göstərəni var özün. O da əgər qızın imkanı varsa, atasının pulu varsa, oğlun işə düzəldibsə, o evdə gəlin çörək gətirirsə, hə, onda qaynana dilin soxur bir yerinə, gəlinə yaxşı davranır. Ya da ərin ərdirsə, kişinin sözü evdə keçirsə, ər arvadın tərəfini tutursa, arvadının əyağını vermirsə, qaynana da dilin soxur bir yerinə, başlayır gəlini tərifləməyə. Ərin yanında qaynana arvadını artıq söz deyən kimi oğul durub deyir ki, mənim arvadım haqqında artıq danışma. Ər tutanı el tutar. Bunu bil, bu söz boş-boşda deyilməyib. Yoxsa qaynana oradan afşar kimi hürüb, ər buradan deyəndə ki, zor eləyirsən, əlbəttə ki, qaynana səhərsi gün daha çox hürəcək. Amma qaynana hürəndə ər buradan deyəndə ki, sokuvu iç, mənim arvadım haqqında artıq əsli danışma. Onda ana soxur dilini bir yerinə qaynana. Deyir, oğlum, arvadın çox istəyir, arvadın tərəfini tutur. Yaxşı oğlan ona deyərəm ki, gəlin qaynanadan danışanda durar deyər ki, ağızı bıcıraram, anam haqqında normalli danış. Qaynana da arvadının haqqında danışanda durar deyər ki, ay ana, anam sən hörmət edirəm, amma axırıncı dəfə olsun arvadım haqqında danışırsan. Başa düşdün? Başa düşdün? Başa düşmədinsə basıb ayıram. Bəli, cadu eləyən, əməl eləyən, oğlunun evin dağıdan, uşaqların yetim qoyan, anasız qoyan qaynananı itdi hürür. Bəli, mənim üçün itdi hürür. Mən eləsin heç öləndə su da vermərəm. Başa